Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Sabahınız, günortanız, axşamınız, hər nə vaxta baxırsınızsa, həmən vaxt o vaxtınız xeyir. Trigintaseptum kanalında Assassin's Creed nə idi, hansı idi? Origins oynayırıq və bu bizim Magi Babek. Babek yox. Bunun adı nə idi ala? Bayek. Bizim Bayek. Düz söz vermişdim ki, dibinə qədər keçəcəm oyunu, amma yəni burada gəldilər, dibinə qədər qoydular qılıncı mədəmə. Orada öldürdülər, burada tapa bilmədim, burada nədir getmədim, bura nədir vəbşə bilmirəm. Bura nədir bilmirəm. Yəni nə vaxtsa, nə deyirlər, Allah qoysa buralara qayıdarıq. Getdik. Əmin sən getməyə hazıram. Abi, hansı idi? Hə, bu. Vəsio, davay, vızqırt burdan. Mən Sivani tərk edəməliyəm. Mən, ədalət daşımalı olduğum adamlar var. Əsas da ilan adlı birini. Necə tapasın, deyir. Aya onu Aleksandriyada tapır. O dedi ki, o böyük kitabxanada onu görüşəcəksən qohumunla. Nəm. Serapis həm Yunanlarla Misirlərinin ortaq tanrısı. Bayaq üzünü qırx deyir. Sağ ol, brat. nə tər yola verdim, nə tər qırdım. Sağ ol dostum, dedim yola verdim. Deyir, saqqalını qırx. Nəysə, böyük kitabxanada görüşməliyik Aleksandriyada. Aha, bizim Animusun deyəsən nəsə benzini qutarıb, nəsə belə bir şeydi. Elə eləmə ki, gəlim aşağı. Leyla. Geri qayıt. Leyla, mənlən sən? Əzizim. Nəsə sən, Leyla Hasan, deyir səni diqqətini cəlb eləmək üçün tırş eləmək yaxşıdır, məzələmək, mazq eləmək yaxşıdır səni. Nəsə deyir, böyrələrin pisdir, get biraz nəsə iç orada, nəsə adını deyə bilmədiyim şey. Hə, nətər getdi? If this doesn't convince Abstergo to give me a place on the Animus project, nothing will. Abstergo Animus. Who do you have in there? His name is Bayek Sivalı Bayek. Oğlunun ölümü onu qatilə çevirdi. Qısaca Animusun işçiləridir, Abstergo'nun işçiləri, bilmirəm hansının işçiləridir. Abstergo'nun. Cyclosporin iç getdir, böyrəklərin işləsin deyə. Aha. Hardadır Cyclosporin? Qayda bilmərəm bu şeyə, yox. Nəysə, bu indiki zamanda da məlum məsələ yəni. Cyclosporin anı, bu nədir? Hə, Cyclosporin. İki kub vur geçsin deyir. Arzulayardım ki, orada alım kömü eləməyə. Hə, vəsə getdi. Animusa qayıtmaq istəyirsiniz? Hə, yox. Hə, Animus daha maraqlıdır. Çox zordur, geri qayıdıram. Ehtiyatda ol. Vaxt var idi, cəmat bura Tursiq Mayka ilə otururdu, indi paltarla. Ya mən səhv xatırlayıram, ya mən beynim pozulub. Yüklənmə dəhşət gecidir, dəhşət, yəni neçə dəqiqə gözlədim? 2 dəqiqə gözlədim mi? Yəqin 2 dəqiqə gözlədim, yəqin 2 dəqiqə kəsdirəcəm burdan. Aha, hara gəldi çıxdıq, Aleksandriya. Oyun hələ indi deyir ki, Assassin's Creed Origins oynayırsan. Afərin, əla, hiss eləyirəm ki, bir...
hiss eləyirəm ki, bir iki əsr burada bu oyunu oynayacağam yani. Yamunun ətrafları, 48-ci il bizim eramızdan əvvəl, bizim quşumuz da gəldi, Senu. Saqqalı qırxmadıq, yes! Bu yuxarıda, o nə bulutlardı elə? Aa, deyəm, mənim atım var idi, mən ətər dəvə ilə qayıtdım. Aa, mağaza, deyir, mağazada nə sala bilirsən. Hə, deyir, saat 200 pul verdik. Hələ girə bilmirəm mağazaya. Nəysə, deyəsən oyunu Gold Edition almışam deyə deyən Aleksandriyaya get, məsləhət görünən səviyyə 10. Bayekin sözü 5. Deyəm, mən neçənin səviyyəyəm? 8. Amma 10 deyir. Ooo, əziyyət çəkəcəm, əziyyət çəkəcəm, ev yox. Aleksandriya is where the snake thrives. Aya'nın yaşadığı yerdi və ilanın yaşadığı yerdi. İlanı öldürməyə gedirik. İlan. Aa, deyir title screen-dən karakterini 80-in karakterini 45-ci səviyyə qaldıra bilərsən deyir title screen-dən. Nəsə maraqlı səslənir, nəsə maraqlı səslənir və buna baxın 30.000 və yazıb 44-cü səviyyə məsləhət görünəndir. Aya 10-cu səviyyə, Ambush the Temple, aha, aha. 2-ci səviyyə, burada da odur. Curse of Paragons, Curse of Paragons tamamlanmış. Deyəm, mən premium almışam deyə mənə elə bil ki, bonuslar veribdir. Yəni, qətiyyən hack deyil, qətiyyən artıq əysi bir şey deyil. Bu nə dala? Deyəm, mən orada 2000 draxma, kiçik material paçqası 40 dənə hərəsindən və fikir verin 700 haş. Haş nədir bilmirəm, 700 haşım var. 700 haşı 700 haşı çox şey istifadə edə bilərəm, məsəl üçün, görürsünüz. Bu questi tamamlamaq üçün, bunu tamamlamaq üçün, bunu tamamlamaq üçün, hamısını tamamlamaq üçün, fikir verin, ayrı-ayrı alsam 600, belə bir yerdə alsam 400. 3 dənə xal ala bilərəm 300-ə, 200-ə də bu materiallardan ala bilərəm, hərəsindən 40 dənə, 100-də. Əslində, bunu alıb karakteri gücləndirə bilərəm. Bu nədir? Helix kreditləri. Təbii ki, mən buna pul verəcək qədər loh deyiləm. Mən bir dəfən lohluq eləyib Gold Edition almışam, əslində lohluq eləməmişəm. Görün nə qəşə şeylər veriblər mənə. Məsələn, Lütgədən veriblər. Sonra Calamity Blade veriblər. Bunu pulsuz götürə bilərəm. Götür. Sonra bunları... Bu nədir? Bunu da götür. Bunu da götür, bunu da götür, bunu da götür. Hamısını ver, brat, hamısını ver. Hamısını ver, pul vermişəm hamısını. Ya pul verməmişəm, da ayrı-ayrı, prosto pack-in içində gedib. Oh. Qəşək, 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 qəşək. Quş shield yazıb orada. Qəşək, so. Time saver, vaxt qazandıranlar. Aha, Roman Centurion pack-in var. Season pass-in var, görürsünüz. Bu var, Horus pack var, Deluxe pack var. Bu var, bu var. Buna baxın, bir var yox şey veriblər mənə. Kod da elə şey eləyə bilərəm, istifadə eləyə bilərəm, amma eləməyəcəm. Deyən, mən... bu nədir? Customize eləmək. Ah, ala bilərəm. Oh, Faraon Riguila paltarlarını götürə bilirəm. Deyən, deyən... Bu nə dala? LGBT dəvə. Oha, abisal... Bu nədə? Skorpion... Aha... Nə kayb şeylər var ala burada. Bir nə balıq. Oo, bu nə də? Deməli, uşaqlar, qərarlaşa bilmədim nə ala bilərəm. Yəni, 700 kreditim var, 700 pulum var. Nə ala bilərəm bilmirəm, açıq desəm. Çoğulu-çoğulu belə qəşən şeylər var, amma ancaq xarici görünüşdən belədir. Yəni, parametrlərinə baxmıram. Gəlin belə eləyək, alacağım bir şeyi siz seçin, qalanını mən özüm seçəcəm. Mən şəxsən seçəsi olsam, bu atı alaram, həqiqətən də fikir verin, nə zordur. Fikir verin. Yanan atdı da prosta, bir də bu da zordur, bunun ikisi zordur.
Mən bunlardan ikisini götürmək istəyirəm. Dəviyə bax elə, vəbşə dəvə lap qorxuludur. Bunlardan, oy, yox, bu yox. Bunlardan ikisindən birini götürmək istəyirəm. Amma siz seçim eləsəz burdakı əşyalardan, əşyalardan götürə bilərəm. Əgər bu oyunu oynayan varsa, oynayıbsa, keçmisinizsə, görmüsünüzsə necə, nə yaxşıdır məsləhətdir götürmək. Rəylərdə yazın. Onu da götürəcəm. Yəni, niyə də yox. Bu nədir belə? A, pəklər hazır. Pul verirsən, elə bil hazır upakovkada gəlir içində. Bu. Sən can, buna bax. Qulaq çöpü. LGBT dəvə. Buna baxın, budur baxın. Əfsanəvi. Görünəzə görünür. Konkret çox cool görünür. Nəysə, deyən, mən onu istəmirdim. Mən necə səviyyəni qaldırım? Layla nədir? Hə, Layla qızın yanına qayıdırsan. Diyan, title, character. Mən səviyyəsə necə qaldıra bilərəm? Aha, nəsə bug olanda burnu düzətmək olur. Diyan, store, Ubisoft Club. Upgrade your mount. Yox, bu deyil. Diyanın, uşaqlar, mən səviyyəmi qaldırmaq istəyirəm karakterin. 45 eləmək istəyirəm birbaşa. Burada hardaydı karakteri şeylə. Burada yazır 0, amma 0 heç nə, 0 heç nə yoxdur. Yəni, şeytan deyir, bunu al. Burada qəşəy materiallar var. No. Diyanə, mən 45-ci səviyyə necə qaldırım karakterimi? Nəysə, gedək sonra taparım. Bu boyda vaxt itirdim. Oyunçunu necəsə 45-ci səviyyəyə qədər qaldıra bilərik. İstəyirəm, o 38 səviyyə. Mənə təzə şeylər verdi orada. Təzə tapşırıqlar. Və haradır bura? Bu. Haradan hara getdim, hə? Aha, geri qayıdıb orada quşun nəzərini artıra bilərəm. No, təpəsinə dəysin quşun hələ ki. Sekmetin testi. Oy, blə, bu nədir? 23, 40, 43, 38, 44. Nə qarşısınız siz? Aa, oyun... Ha, birinci piramidaların sihri. Oo, young questlərin hamısını verdi ki mənə sırazı. Ki al septim, boğazında qalsın. Mən 8-ci səviyyəyim, cəmaat 44-cü səviyyədən danışır. Nəysə, gedək görək, aradasa 44-cü səviyyəyə qədər, 45-ə qədər qaldıra bilərik karakterimizi. Yəqin 45-dən də xal verəcək bizə. Onsuz olmaz yəni. Mən ara getməliyəm bilmirəm, prosta gedirəm. Mənə konkret yer verib. Konkret yer verməyib. Burada var yer. Burada var yer. Young questlər, 6-cı səviyyə, 7-ci səviyyə. Gəl 6-dan başlayaq, sonra baxarıq. Haradadır quest? Özlə, mən dəvə istəmirdim. Niyə? Dəvə mənə kim verib? Dəvə mənə verənin. Mən atım var da, niyə atla getmirəm? Nəsə, getdik, düş görüm. Aha. Salam ələk. Məcay, kömək elə mənə. Mən sağ ödəniş eləyəcəm. Nəsəsən? Axır, keçən gecə Claudius ərim getdi şeyə götürməyə. Qayığı götürüb getdi, sonra qayıtmadı. Nəsə, heç kim mənə kömək eləmir. Xahiş eləyirəm. Mən səni burada gözləyəcəm. Aha, nə deyir? Oy, blə, sən başlayan ki, məni hara attın? Aha. Bu nədir, ala? Burada qayıq. Burada tapşırıq. Nəysə, arvadın əri itib, azıb. Arvada qoz qoyan yoxdur. Ona görə biz gedirik onun ərinə tapmağa. Getdik. Bu da sol düymə idi sürətləndirən, yoxsa sağ düymə? Hə, sağ düyməymiş. Sağ trigger daha doğrusu, pardon. Yəni, mən buna düymə deyirəm indi kimsə daşlayacaq məni ki, septim düymə dedi şeyə. Bu nədir? Dalaşa bilirəm bunlarla. Salam, mələk. Mən də güllə ata bilirəm.
Ha bu kapitandı indi. Oğraş! Oğraş seni ben qayıt görmə. Də mən saxlamaq olar, sür görmə. Sür görmə, bunların balaca qayığını mən oda tutum, siz də baxın. Gəl görmə, ala. Güllə qutardı. Ay səni bəxtin gətirdi də mənim gülləm qutardı. Çıx görüm. Au, canına azar. Çıx görmə bura. Çıx, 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 çıx. Hop, hop. Oh, şir səsi, pələng səsi eşitdim. Buş? Buy, oğraş. Ha, öldürdü ki məni bu. Oh! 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 Ah! Kapitan güclüymüş. Kapitan güclüymüş. Adi yani, mənim super gücüm var axı. Mən qalxanı tuturam, mənə ox dəymir. Onu niyə istifadə eləmirəm mən? Min görüm buna. Getdi ya, qısas almağı bilət. Hanı o qayıq? Balaza. Getdi ya. Getdi, artır sürəti. Mən kimisə ərinizi adı axtaracaq vaxtım yoxdur. Davay, davay. Sürətdən. Xoddan çırpaq özümüz o qayığı. Onsuz da bizim qayıq deyil. Gəmid də indi göyə. Buna baxın. Gəmid də göyə. İndi göyə gəmi sürürlər. Də indi bunlar. PlayStation deyir. Hə, salam mülük. Sən kapitan. Dayan, bunları tez öldürün, bunlar mane olmasın. Ah, güllə qutardı. Xeyr ola. Bax, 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 kişilikdən deyil. Ox istifadə eləmək kişilikdən deyil deyib özü ox istifadə edən adam. Hoppan damıq. Buna bax. Buna bax, buna bax, buna bax, buna bax. Anan öyrətməyib səni qonaq qarşılamağı. O birisi orada qaldı, hə. Deyənə, səhv gəmidi, içinə bəhməz. Bunun rolu hardadır? Bunu hardan sürürlər? Bunun pultu hardadır? Bunu hardan döndərim? Oh, oxlar. Bir, oxlar. Bundan oxlaya bilərəm. Ayda 12-ci səviyyə. Yox, başa düşdüm o kəllə nə göstərir. Yadımdan çıxdı o kəllənin mənası. O kəllə o demək ki, Septim, burnunu soxma hələ ki. Sən başın üçün deyil hələ ki. Otur, getdik. Mən nəsə dəhşət burnum qaşındı. Gözlük görmə. Kim darxır, etiraf eləyin. Videonun altında yazın. Kim darxır? Getdik. Getdi, arvadın ərini xilas eləyə. A, o birisi qayıq orada qaldı. Ona bax. Quşağını gə görüm. Deyəm, bu nədir? Siz kimsiz? Hə, prosta sürüsüz, yaxşı. Aha! Krokodil dərisi görürəm. Krokodil dərisi. Ba, krokodil gördüm. Eşşək öldü krokodillərin, septem gəlir. Ehtiyatlı olun krokodillər. Ah, yenə krokodil gözlə. Bu da bansa xiyar var. Ah, bunu axtarırdım elə mən. Yaxşı. Gəlmişkən, nədir bu, nə deyir? Hə, dincəlir. Dincəl, amıq, dincəl. Gəlirəm sənin yanına. Sö, Semu, get. Oxlarımız var, var. Gedək oxlayaq krokodilləri. Oxlar az deyə, oxların sayını nətər artırmaq olar. Mənim üçün bu dəqiqə o maraqlıdır. A, bu da Claudius deyir. Hə. Bış. Bış. Qudurmusana, amıq. Qudurmusana, amıq. Bıraq görüm, hə. Gözə görüm. Krokodilə bax. Bicdi.
Bura gel görüm, haa mənə dəri lazımdı, kaşlok lazımdı mənə. Uy bilə. Oy bilə. Yox. Ay sakura kadir, gel görüm haa. Gel görüm haa, sən kim olmuşsan amıq. Aha. Aa yaxşı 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 gözlə gözlə. Aa Claudius. Aa. Buranın adı nə idi? Deyəm buranın adı nə idi? Deyəm mənə təzədən yadıma salın mən hara gəlmişəm. Krokodillərin səviyyəsi mənim səviyyəmdən daha yuxarıdır belə çıxır. Deyəm buranın adı nədir gözdə görüm. Onun adı nədir buranın? Xiyarın adı nədir? İment nome Yamu. Vabşım ya... Oy. Yamu'ya xoş gəlmişsiniz ama mənim pis yerdə doğmadı ha Türk'ün məsələ oyun. Kakraz quş məntəqəsinin üstündə doğdu yani. Aha buradan da tullana bilərəm. Davay tullan. Suyun içinə. Düz krokodillərin qucağını elə. Dayan, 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 dayan. Dayan, krokodillerin kucağına yok. Bıy, yok, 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 yok. Ay senin, ay seni buraya atanın. Gözde gözde çıkım zor, özde çıkım çişeriz. Ha, ha, ha amık, ha. Ala, sen ala. Bir de sağa. Ha, bir gel bura. Al, al. Doymadın. Al, bu da senin payın. Bu da sen payın. Al. Al. Gözde 15 tane de bundan var. Ala. Oh suyu yandırdım. Digit. Bu bir. Bu da iki. Lutta görün. Bunu da lutta. Oh krokodil başı. Qəşəy. Deyan burada bu nəsə gücləndir. Aa ceyran dərisi çatmır. Canımı artırardım yoxsa. Bu nə artırır? Bu head cibləri artırır. Ah! Mənə taxta lazımdır. Deyəm burada bir dənə də krokodil olmalıdır. Gözlə görüm hanım. Həh, gəldi. Gözlə, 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 gözlə. Ah, ah, əsəbləş. Ah! Ah, oh! Ala! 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 Bir dənə də salto ilə. Ay, sağ ol. Krokodillər öldü. Hə, Claudius. Niyə gəlmisən bura? Niyə onları öldürdün? İncənəz görüşdü axı, biz təzə tanış olduq. Claudius, sən içmisən? Hə, mənəm o. Və yox, mən yox deyiləm. Yox, deyir, 2 ya 10 dənə pivə içmişəm. 2-dən 10 arası. Yaxşı, gedək səni arvadına qaytaraq. Arvadım var. Oo, anam çox şad olacaq. Lox. Bir dənə bunun üzünə baxın, öpücü işarələr. Aa, arvadın sən. Nəysə də başa düşdüz arvadın sənin ayrıcıq. Diyan, sən məndə ilə qaytarım. Aha, krokodillər ölüdür deyə sahilə çıxa bilərik. Sahildə də qayıq var. Aa, orada qayıq var. Gözdə görüm. Mənim qayığımdır, vəsə. Yəni bu tərəfə üzür eləmi? Hə, hə. Ah! Claudius'a bax! Aha. Gözdə görüm, krokodil leşi imkan vermir çıxaq. Vəsə. Vəsə, vəsə, vəsə çıxdıq. Claudius'un arvadı. Oy, oy, oy! Yox, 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 Claudius ölmə. Claudius oyandı, siz elədiniz. Nathan azı burada deyir. Mən deyir, gedirdim harasa, gözlə yadıma salamıram. Aleksandriyadan festivala gəldim. Və bir nəfəri tanıdım. O mənə təklif elədi ki, bütün gecə içək, pulsuz. Özümü bura çırpsan nə olacaq? Pulsuz bütün gecə. Mən də imtina eləyənmədim də, mümkün deyil. Oh, düş, çatdıq.
Uf, oh, qayığı məhv elədim. Deyirəm, krokodillər danışa bilir həqiqətən. Burda sən əzizim, səndən ötrü narahat idim. Oh my Dionysus, mən xatırlayıram. Mən ona görə adaya getdim. O məni içirdi, evləndi məndən. Və dedi ki, mən ona bakirəli bakirəli nəyi vergisi verməliyəm? Yox, onlar məni öldürəcək. Olar mən onları öldürüm. Oğraşdıqda konkret. Hə, başqa. Digit. Ona bax, ona bax, ona bax, dəstəyim dedi. Hə. Mən qardaşlarım, mən qardaşlarımı öldürdün. Öldürəmirəm bu. Nəysə, getdi. Özünüz bildiniz. Nəysə, bunu içirdi, bundan zorla evləniblər, sonra bakirəli vergisi almaq istəyirlər. Çox sağ ol, bura sənə həyatımı xilas elədim və cibimi. Təşəkkür cibimə qoymaq olmur. Gələcəkdə ehtiyatlı ol içməmişdən əvvəl. Şu. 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 Ha, bunlar ölmür. Şu, bunu hansı öldürməyə mənası da yoxdur. Nəysə, uşaqlar, deməli tapdım ki, menüyə qayıdırsan, menüda orada yer var. Düyməni sıx boostlamaq üçün 45-ci səviyyə qədər. 45-ci səviyyə qədər boostlayanda bütün bunlar hər şey açılır. Yəni, bütün bunlar hamısı yüksək səviyyə qalxır. Nə bilim, burada oxlar, hər şey inkişaf edir də bu opşam. Yuxarı səviyyədə olur. Düşündüm ki, gəlin biraz süjet xəttində irəli gedək. Artıq bir müddət sonra, ilişəndən sonra, bezəndən sonra biz orada səviyyəni qaldıraraq. Amma hələ ki, bizə indi lazım deyil. Gəlin biz indi missiyalara davam eləməyə davam eləyək. Missiyaları davam eləməyə davam eləyək. Getdik, getdik. Mən orada pişik gördüm, amma təəssüf ki, bu oyunda pişikləri biç dedin sən. Bu oyunda təəssüf ki, pişikləri sığallamaq olmur, bilmirəm niyə. Bunun səviyyəsini qaldırmaq üçün 1500 lazımdır, shit. Bu nədir? Hədiyə veriblər bunu mənə. Hə, bunu mənə hədiyə veriblər. 3-dən 8 eləyə bilərəm 1500-ə. Gəl, sataq. Mənim çoxlu başlarım var satmağa. Bu lazım deyil mənə məsəl üçün. Gözdə. Sat. Bu mənə məsəl üçün XY, hə budur. Bu mənə lazım deyil, bu da lazım deyil. Bu qalsın, bu da qalsın. Bunlar amma lazım deyil heç biri. Deyən, gözlə, gözlə, gözlə. Bunlar mənə... Bu nədir üçündü bilmirəm, götürmüşəm prosta. Ha, babı bu. Sat, hə, hamısını. Leopardın başı. Hiyenaların başı. Krokodil başı. Ha, krokodil yumurtası. Aaa, anladım. Sat geçsin, lazımdır mənə ölü quşların bədənləri sumkamda. Ölü heyvanların bədənləri. Gözlə, gözlə, gözlə. Bunu doldur. Oxlarım. Əslində müftə də götürə bilərdim. Deyəm, mənim silahım hansıdır? Bu yoxsa bu? Bu mənası yoxdur. Bu yaxşıdır, ya da ki bu. Vax popuri, vax, vax, vax. Gəl bunu götürək. Qəşək səviyyəsi qalxdı və mən yenə lox kimi yadımdan çıxdı ki, oxu da yaxşılaşdıra bilərdim. Bax. Nəysə, caca, getdik. Mənə taxta lazımdır. Gözlə, mən taxta hardan alım? Mən niyə taxta ala bilmirəm? Mən kimdən alım taxta, materiallar? Orada dava göstər. Ah, o şeydir, o şeydir, dənizdəki xiyarlar. Bəlkə sizdə var, hə? Hə, bu bayaqki xiyardır. Bir də içməyəcəm deyir, hə, tökülmüşdür sən, hə? Bir də içməyəcək. İnanan daşa dönsün. Hə, səndə nə var satdığa? Bu. Bu nə gey paltarlardı? Nəsə lazım deyə getdik. Tanrı deyir səni qorusun. Amin, amin. Mənim Yeso, bir də görməyəcəm onu. Sən ağlayan. Mənim ölülər kitabımı görməmsən təsadüfən. Necə itibdi o? Banditlər. Onlar qum şeylərindən gəldilər, səhrasından. Aha, buna bax, maska taxmışıq deyə səs şeydə gəlir, elə boğuq gəlir, eholu gəlir.
Ha, burada sanata. Eve gelirik. Bu meca mənə kömək eləyir. Ha? Onun kitabını tapasan. Əgər hansısa bir möcüzə ilə tapsan kitabını, çox sağ ol. Aha. Ölülər kitabı. Aa, Necropolis deyir, Yamunus şimalındadır. Ya cənubunda dedi. Ha, cənubunda. Uy da bir var yox. Kilometre getmək lazımdır bura. Bək gedək. Bizdən nə gedir? Gəlmiş əslində buradan. Bizdən vaxt gedir. Biz bura gəlməliyik belə başa düşürəm. Burada da bu nöqtəni açmalıyıq. Gəl birinci bu nöqtəni açsaq, sonra gedək bu xiyarın, qoca kahtarın ölüm kitabını tapaq. Deyir, arvadımın ruhunla birləşdirəcək məni zırt-pırt. Ata, kitab gedib. Kitab gedib, bir gün onda, bir gün bunda mən tapıb gətirəcəm kitabını. Bu, dərdə bax, Kitab gedib. Mən kitab sevərəm deyə kitabına qaytaracam. Bu, bu. Gidək, gidək, gidək. Hop, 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 hop. Yeni ərazi açıldı, davay. Bunun sinəsinə çıx. Oradan başına. Aha. Çıxdamıq. Buradan bura. Hop, hop, mən heç bilmirəm ardan tutacaq. Prosta basıram, qalxır özü. Oha, elə tullanmaq olur, Fizika qanunlarını hamilə qoydu. O, deyir nəsə yanında gizlin yer var, papirus. Ciddi sən ala. Mən ölüm, nə papirusu. Hə, davay, aç xəritəni. Yaxınlarda papirus var, no papirusu. Aa, o aşağıda deyil təsadüfən stulun üstündə. Aha, sürətli səyahət açdım, Senonun gücünü artırdım. Diyan, diyan, diyan. Oha. Oha. Papirus hanı bu papirusun içinə bəhməz. Aha, yaxında quest verdi mənə. Nə quest amıq? Bu. Ha, burada papirus var. Deyir, get papirusu tap. Gedim tapım da. Aha. Salam mülük. Ha, bundan nə qanır salam de. Aha. Budur mu papirus? Bu deyil, yox. Buralarda vəbşə bir dənə kağız var, onu oxumalıyam. Oxusam zor şey olacaq. Bilmirəm nə olacaq, nəsə yaxşı bir şey olacaq. Aha. Nəysə, fikirləşin ki, bu Lüboy yerdə ola bilər. Yəni, bu boyda yekə binanın Lüboy yerində ola bilər. Burada elə bir nəfərlə də danışmalıyam. Salam mələk, amıqlar. Olmur, içlərində qoyacaqdım bunların şeylərini, dualarını. Daşlara dua eləyirlər, uğraşlar. Dəyənə, sən bu tuvalet kağızın ardadır, mən ardan tapım oxuyum onu. Bu da var da, o deyil, yox, o deyilmiş. İkinci dəfə gəlib, gəl, oxuyuram onu. Belə eləyim, bəlkə tapılar. Məbəddir, heç nə uğramaq olmur, heyf hə. Ha, nə ha? Budur mu papirus? Ha, bu da deyil. Ya, o papirusun, o bizim axtardığımız deyil, lə, yəni. Demək ki, geyif nəyinsə təpəsinə qoyublar papirusu ki, ged oradan tap septim. Belə də tapmaq olmur, amma yuxarı işarə göstərir, buna bax. Çıx görün bura. Bəlkə oradadır, ikinci mərtəbədə. Sicriyyət, nə qayraq? Aha, nə bombadır bura. Hoppan görüm, amıq, hoppan, ürəyimi sıxma. Sıxma da ürəyim öyle giz-giz akrobat hərəkətlərindən. Hoppan görün bu tərəfə. Ora yox.
Yaxşı oradalar. Ay səni köpoğlun akrabatı qalx da yuxarı. Aha. Nədir, quşlardı hə, elə bildim sincaplardı. Nə gəzir dedim qırışadı. Ədim nə olub göyərsin kimi xırra xır. Ha, buradan asan yol var imiş, hemen qoyun kimi. Ha, vso tapdıq. Ya yox. Yox, tapmadıq. O deyilmiş. Uyda, bu Luboy yerdə ola bilər. Düzdür, mənə nöqtə qoyubdu, o nöqtəyə güvənmirəm. Yəni, getdim, yox idi. Bəlkə də oradaydı, mən koramı. Heç o tərəfə getmədim, ax mən. Ay, sənin! Bıy, nə pistəy də. Bağışda. Gözü görürüm, bura çıxmamışdım. Bəsdir görürüm, hə. Ay, vso, tapdıq, buymuş. Deməli, bizə bu nə verir? Bizə bu bir dənə də tapmaca verir. Yamunun, Yamuda Sekhmet'in məbədindən bir neçə 100 kilometr şimal qərbə. Nəsə anladımsa. Deməli Sekhmet'in bu şey yoxdur bu. Buradan şimal qərbə deyir, bax buralar azada yəqin ki arası deyir, hə? Bir neçə 100 metr. Amma mən 100 metri nə tər hesablayım? Hə, başa düşdüm, buralardır. Ya buralar? Ya buralar? Yani şimal qərb götürsək, bax belə şimal. Belə bölüsək. Şimal qərb ardasa bu tərəfdir. Nəysə, başa düşdüm, ora gedərik. Gedək nöqtəyə, maraqlı gəldi. Deyəm, burada məbədin kesişi vardı, nədir onunla danışmalıyam elə. Hanı məbədin zibili? Məbdə burada çölləymiş. Salam Qarakayu. De görək, nə gəlm, nə sizə mənə? Bayek, aa, nə zor şeydir bu. Nə zor şeydir bu. Menehet, nə tərsən, mama necədir Menehet? Uşaqlar hər dəqiqə böyüyürdür, arvadım zordur. Səndə nə var, nə yox? Nəsə xəbər var, yox. Hə, bağışda, unutdum özümü. Hə, həyatında çox şey baş verdi, danışmalı olmayan. Bağışda mənə. Hə, görürəm, qalxmısan, qalxıb şişmisən. Hə, deyil, ən yüksək, nə bilim, nəyəm bu dəqiqə. Dini adamdır, bu şey ən yuxarı, ən yüksək. Ma kömək eləyə bilər. Ma tur gəzdir də buralar gəzdir. Görüm nə var, nə yox buralarda. Hə. Ayda, danışacam, tur eləyəcək elə, ma içinə bəhməz. Hazırsan bizim gözəl məbədi görməyə. Səndən sonra məni et. Ya da ki, tanrıçanın şeyi ondan. Yamu now plays constant host to ceremonies showing our rustic way of life. Nəysə uşaqlar, bu xiyar danışacaq. Bu da başındakı qızıl papağa bağa. Dəbilqədir. Deməli, bütün hər şey, deyən, gözlə, sən belə boğuq səslə danışırsa qıcıq olam, sənə belə qazan taxmısan başına. Belə. Aha. Nədir bu qara su? Neçə ildə dəyişmişsiniz bu suyu? Mamır bağlayıb devi. Fuu, ayağını soxdu suya. Aha, uşaqlardır bunun. İt balaları. Rafiyanlar tərəfindən pusquya tutuldum, nəm nə, nəm nə.
Mənim həyatımın daş qaşları. Sakit bırakın kişindir. Ay dördə, ay da o birsin, ay saatına bak. Onun saatına bak. Bu ne? Ayda baladan saçına bak. Aha, Fine Stories, Hasina, Nayla, Keba. Deyəm, bunda nə qərib adları var. Aha, uşaq axtarız ama içsinə nəhlət. Ölmə eşyəyim, ölmə. Günümə diriyim, düz deyə bilmə eşyəyim, ölmə. Dəxlisi yoxdur. Aha, biri orada yaxşı. İkincisi, ikinci küçük buradadır, hə, sonra. Ooo. Aa, hardadır it balası? Ha, bir de buradadır. Bir dənə qaldı. Kuş gəlsin qabdanı bura. Şo, dördü də. Getdik. Mən əslində cığalbazlıq edirəm bu dəqiqə. Quş kömək eləyir mənə bunları tapmağa. Bu boyda yekə kişi bilən uşağı tapanmır. Ay, sən növbəndi deyir gizləməyə. Dır qırıl burdan mənim növbəndi. İt balası. Get dədənlə oyna məcələn. Bəxtiniz gətirdi ki kanal söhüşkü. Aa, bu yox, gülməli saç olandı bu. Qırıl burdan. Bu saçına bax. Bunun buruqlarına bax. Buruqdur, nədir bu, nədir? Kasiçkalarına bax bunun. Nədir bu? Saç belə yığılan hörüklərinə, bunun hörüklərinə bax. Gözlüyün gülüm qutarım yenə. Deyir bizim evimizdə yatasan. Sənin saatına görə çətin yatam. Ayda böyrəyim tutdu, gözlə görmə. Vah, damarım qaçdı. Bu nə idi? Bu nədir, bu quyunun dibindədir bu xiyar. Xəstə sənə, quyunun dibinə nə düşmüsən? Poxlu suyun içində nə düşmüsən, hə? Hə, keba. Nə etdin azıb burada? Deyil, gizlənmək istedim, indi çıxamıram. Aha, amma mən çıxa bilirəm, bax. Yaxşı, dayım, məcburam, səni də qaldıram. Keba deyir, burada şey olub. Sən de. Tələyə düşüb. Oh! Davay, gəl, tünelin içindən. Çox sağ ol, Bayek əmi. Davay, anana doğru davay. Anan yəqin narahatdır bu dəqiq. Buna baxa, düz divarda gəzə bilirəm, qalxa bilirəm. Əvvəlki asasinlərdə belə şey vardı, yox. Orada balaca çıxıntı olurdu, deyirdi, yox çıxıntı balacadır, mən çıxmıram bura. Yəni, azından elə xatırlayıram. Ola bilər, səhv xatırlayıram. Hə. Nə olub? Nə, oh, oh! Buna bax, Soris, get arxaya. Zor. Öldürdüm, həyəcanlanma. Getdi. Lox. Buş. Ayda, o hörüklü qız gəlmə. Qız da, öz də. Hörüklü qız gəlməsin, gülməyim çıtır. Oynayam buram. Salam mələk. Aralarından bir dənə bu normalindir biraz. Bu ulduzlara baxmağa zor yerdir. Əzrət də o get görüm atanın yanına. Aha, Manyhead-lə danış, gəl. Vəşə, Manyhead bizdim ailəvi dostumuzdur. Suya saldım arvadı. Ha, Deməli,
Çeçen? Çeçen tanıyırsan. Məşğuldur. Məşğul eləmə mənim adamımı. Məşğul eləmə adamı. Rədd ol, get buradan. Menehet. Uşaqların hamısını, küçüklərini evə apardım. Some visitors, having purchased religious objects, are angry when our village has no more dead cats to sell them. Though not a merchant, I am often the means by which the aggrieved snuff their anger. Deyən ölü pişiklər ölü pişik suvenirləri satmağa day qalmayıbdı, cəmaət ona görə əsəb olub. Nə? Pişiklərdən suvenirmi olar? Ölü pişiklərdən yəni. Aha, xal verdi. Əslində 45-ci səviyyəyə qaldırıb özümü bütün bunların hamısını aça bilərdim. Yəni toplasam bəlkə 45 eləyir də hamısı. Amma eləmirəm. Qoy biraz progressiya olsun. Qoy özümüz eləyək bunu. Aha, bu nədir? Bu nədir? Boğazım var deyə danışmaqdan. Adrenalin, gəlin bunu götürək. Bu tərəfə getməmiş heç. O, bu yaxşıdır bax. Adam öldürəndən sonra sırası lootunu götür. Bu da kombodur, bir dənə də kombo. Nəysə, yuxarıdakı açarıq onu. Aha, yaxşı, bizə tapşırıq verdi. Bu heç, bu xiyarlarla öldürəcəyi, o kapitan öldürəcəyi, o bizim canını qutaramayacaq. Bu gündəlik missiyalardır, bizə lazım deyil. Gəlin birinci gedək orada bu xəzinəyə. Mənim çox maraqlıdır, nə xəzinədir orada. Qısaca kağızda deyir ki, 200 metr şimal qərbə qeyd, orada çoxlu daşlar var, deyir orada sevgililərlə görüşmək üçün çox yaxşı bir yer var. Siz belə deyim, görüş, qızla görüşmək üçün. Gedək ora görək nə yerdir o. Bizim qızımız çoxdan ölüb. Arvadı yəni. Au yes, eşitiz au yes. Au yes'in, indi gələn dəfə soruşanda ki au yes nə deməkdir, au yes nə deməkdir. Sən demə, yəni Misirdən qalma mənası var imiş. Bizim xəbərimiz oxumuş. Au yes, au yes deyirlər Misirdə. Davay, getdik. Sürətlənmək olmur, yox, siz kimsiniz? Oh, oh, dava, dava, dava. Gözlə. Bağışda eləməli idim bunu, çünki belə kayfım belə istədi, zordur. Nəsə, yaşayan hər şeyi öldürmək lazımdır. Lutta, lutta, mənə dəri lazım. Ay da, yandı eləmi bu? Yananda dərisini götürmək olmur. Ay, içinə bəhməz. Bu iş. Krokodilə bax. Təntü deyə, qorxdu. Qorxdu, bilmədin ağacın. Ancaq septim. Heyvanları əyləncə ilə qıra bilər. Heyvan sevər septim. Kanala abunə olmağı unutmayın. Mən heyvanları sevirəm. Diyam, bunlarda yoxdur. Heç nə çıxmır bunlardan. Buy, mən boşuna öldürürəm bunları onda. Nə zordur. Qöldür! Qəşək, havada. Ah! Bir. İki. Sağ ne olub? 3. Artıran var mı? Orada bir dənə əsl olmalı idi. Mənə loot lazımdır. Yəni orada adamlar var. Onları öldürmək istəyirəm. Xoşuma gəlmədi. Onların paxotkaları xoşuma gəlmədi. Yəni burada bir dənə ceyran var idi. Hara getdi o? Ceyran dəri deməkdir. Aha. Bunu artıra bilərəm. Qəşək, ikinci səviyyə oldu bu. Nə lazımdır bunu artırmaq üçün? Krokodil dərisi. Nəysə, krokodil ovuna çıxacaq bir gün. Bu nədir ha? Bu, ilan imiş. İlan da öldür. Deyir, ilanı görənə nəhlət, görüb öldürməyənə nəhlət, öldürüb basırmayənə lənət. Belə bir rayon yerlərində deyim var və mən bunu niyə vuramıram? Müqəddəs zatdır bu. Bundan nəsə çıxdı? Hə, ilan başı çıxdı. İlan başı. Nəysə deyir, palmalıq yerdir, zor yerdir. Nəsə daş falan var.
Burada tapşırıq var, gözlə görürəm, yani oxuyum təzdən, tam tutmadım bu nə demək istəyir. Palmalar dolu və səhra tərəfindən əhatə olunmuş. Deyir, orada bir dənə daşlardan ibarət hasar tikilib, hansı ki çıxışı yoxdur. Gel, deyir, mən orada tap. Bunu deyir də yəqin ki. Bunu deyir. Daşdan hasar tikilmir bəsində o. Daş hasar, daş hasar. Gözdə görürüm, daş hasar nəyi nəzərdə tutur bu? Oo. Bu nə dala? Hiyenalar. Qəşəy, dava! Dava, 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 bəli, dava. Vso, qutardı. Ox, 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 nə qənimət yığdım. Ox, sürü ilə öldürmək xeyir eləyir. Da ceyran var gözdə. Qəşək. Bilsiniz də, mən hansı şəhərə gedirəmsə, bütün heyvanları orada qırıram. Lan, məsəlçün, görürsünüz, bütün heyvanları qırıram. Gəl bura görmə. Gəl bura. Qoyacam götündən, gəl bura. Bu getdi. Yəni orada dəvə işarəsi görürəm. Nə mənası var bilmirəm. Ha, hardasan? Bu getdi. Nəysə, sonra görüşərik. Mənə heyvan lazımdır. Dedim, sonra görüşərik. Əsəbimi işləməyin. Ay da güllə qutardı. Ha, sən o sağsan hələ. Hala. Di get. Lazım idi sənə. O mən idim öldürən, siz sən olub. Məcbur yandıraq. Yandıranda lootlamaq olur. Nəsə, burdaykən lootlanaq. Deyən kim gördü bizi? O, hiyena, gəl. Sən sərf eləmir axı mənlə dalaşmaq, sən başın üçün deyir axı. Aha, zor, atlar ölmür burada. Dəvələrlə atlar ölümsüzdür bu oyunda. Bu gah özüm işləyir, gah özüm işləmir, mən bunu tutmuram, bu necə işləyir? Başqa artıran var, var. Aha, havaya atıram, zor. Bu belə getdi. Aha, daş hasar, daş hasar. Bəlkə buranı nəzərdə tutur. Ay, yox, bu prosto sumkalardır kimi. Aa, daş hasar. Daş hasar, putana. Daş. Kim? Kim? Siz? Mən hücum eləyən olmuşsunuz, siz? Yəni, nə, atda dalaşmağı öyrənirəm gündə onsuz da. Gəl bura görüm. Bu da belə. Gedin, gedin böyüyünüz gəlsin. Davay, sən də ged. Ged böyüyünü çağır. Diyan, daş hasar zat... Ah, heyvanı öldür, hansı heyvanı? Diyan, heyvanı öldür deyir, hansı heyvanı? Burada nə heyvan var belə maraqlı öldürməli? Heyvan öldür. Heyvan öldür. Nə heyvandı elə? Bo, bu nə də? Amıq. Amıq. Hayda, bunu vurmaq var ya buradan. Ooo, bilsiz nədir? 8-ci səviyyə uğraşa bax, məndən eyni səviyyədədir. Na bax, getmir, can heç. Cündür quş. Gəl buramıq. Getdi. Gedin çağırın, böyünüzü çağırın. Çağır böyünü.
Çağır böyüğünü. Çağır görmə böyüğünü. Buna bak, kuşlara bak, dalaşırlar məndən. Gəldi ona bak. Səviyyəsiz uğraş. Uçur ya, konkret uçur. Quşdur bəlkə ona görə. Yanan oxlarla da vuram, xeyri yoxdur. Gəl görüm. Gəl bura, gəl qılıncla dalaşaq bilet. Gəl qılıncla dalaşaq. Çıxar qılıncını. Bu prinsipi yanmalıdır, bu niyə belə yanmır? Ah, yandı. Aha, o birisi quş gəldi, mənə o lazımdır əsas. Bu nədir, quş? Dəm, bu... Buna bax, oxlarımı apar doğraş. Aparma oxlarımı. Ay sağ ol, davay, dalaşaq kişi kimi. Kişi kimi qılıncla, davay. Davay, gəl. Ah, öldü. Bilmirəm nə verdi mənə, prosta ya namus qeyrət söhbəti idi ortada yəni. Öldürməliydim o quşu. Deyəm, mənə maraqlıdır, burada nə var? Bu nədir, ilan yox, ilan deyil. Loot var, yox. Deyəm, burada nəsə olmalıdır, mənə çünki dedim mən tap yumurta. Şo, yumurtası var imiş, mən də öldürdüm. Aha, daş hasar, daş hasar, daş hasar, amma deyir girişi yoxdur. Bu da daş hasar. Deyir tap mən orada. Ha. Daş hasar ama orada giriş yoxdur. Daş ayda buna bak her yerde heyvan ölüsü. Hamısını məhv eləmişəm. Fikir verin ağ işarə var. Budur. Qırıl da buradan. Buna baxın, məndə ağ işarə verib ətrafda bax. Amma nəsə tuta bilmirəm harda. Deyir, bir dənə daş hasar tikilib, amma qapısız, girişsiz. Daş hasar, amma bu yox, bu daş hasar deyil. Daş hasar. Bəlkə buraları nəzərdə tutur haransa. Ekran kənarında ağ işarə var, amma bilmirəm nədir o işarə. Ümumiyyətlə onu mu nəzərdə tutur yəni? At məni çaşdırır. Çox qəribədir. Qəribə deyil, mən tapa bilmirəm yəni. Deməli nə deyir? Şimal qərb dedi. Şimal qərbdir. Heyvan öldürdüm burada. Buralarda bir yerdədir, yoxsa buranı nəzərdə tutur hə o. Oazisdir bu konkret amma bir neçə yüz metr deyir. Demir axı neçə metr. Aaa, mən qoyun, mən qoyun, buranı nəzərdə tutur. Konkret deyirdə deyir, palmalar tərəfindən əhatə olunmuş, qızla gediləsi yer, palmaların içində səhra ilə əhatə olunmuş, qızla görüşə gedəcək yer, getdik. Qızla niyə səhranın ortasında görüşəsən bilmir, amma belə baxanda səhrada yaşayırlar da. Orada qızıl quest var, yanır. Salam mələk. Kampda nəsə döyüş var. Düş görmə. Ooo, luta bax, luta. Luta bax, luta. Burada da nəsə. Ah, şey elə buranı nəzərdə tutur. Questin adı bərəkətli torpaqlardır. Fikir verirsiniz, burada əkin əkiblər. Deməli, burayı elə buranı deyir. Bəzə bu tez itir yenə. Nə var burada? Qəpik.
Neyse, qəpik qəpik yığırıq da nəsə. Adam yox, bir şey yox. Kimsə bıraxıb gedib prost. Bıraxıb gedib deyə burada bizim qaldı. Vəsö. Lutladıq. Yəqin burada hardasa böyük bir sandıq var. Elə deyil. Yoxmuş sandıq zat. Aha, deyir orada hasar var. Başladılıb ama axıra qədər tikilməyib. Nəsə belə bir şey deyir. Diyan, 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 diyan. Daş hasar. Ama girişi yoxdur. Bunun girişi var. Bunun da girişi var. Bunun da girişi var. Konkret yani başlayıp ona giriş var. Bunun da giriş var. Haran nəzərdə tutur ki belə. Daş hasar, daş hasar, daş hasar. Giriş var. Tikilmiş. Nəsə burada əlləşəcəyik biraz. Amma tapacaq. Mənə çünki çox maraqlı. Bəlkə budur. Amma yox, bu. O deyil. Maraqlıdır, çox maraqlıdır. O tapmacağını qoyanın atavatasına nəhlət. Budur. Yox, bu taxıl sumkasıdır. Daş hasar. Deyəm, bir də oxumaq lazım, bir də oxumaq lazımdır. Ha. Aha, deyir, bir dənə burada hasar var. Tikilib və giriş yoxdur həmən hasara. Deyir, orada tap məni. Sən nə danışsan, amıq? Ha, bu. Ah, tapdıq. Papirus həll olundu. Və bizə bir dənə mənasız ox verdi, hansı ki 50 qızıla satacaq. Eb yox. Buna da şükür zata quest-i tapdıq da, yəni bunu həll elədik. Daim azgimiz eləməyəcək bu ki. Davay, quest elə, quest elə. Ayda, hara gəldim? Bəlkə gəlmişkən bura gedim. Gəlin, gəlmişkən ora gedim. Şəhərə onsuz da sürətli keçidlə qayıtmaq olur. Çıx görüm. Çıx, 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 çıx. Ha, yox, ora yox. Düyməni sıxdım, bəlkə özü gedə, getmədi. Deməli bu təpənin o birisi tərəfində nəsə maraqlı bir şey var. Ya səhranın ortasıdır. İmentnom, İmentnoma. Aa, bu şeydir. Daşlar. Bizə tapşırıq veriblər. Bax, o daşlardan biridir. Birini elədik, bu ikincisidir. Hər zonada bir dənə daş var deməli çıxır. Düş görüm. Deyir ulduzlarla korrektorovka elə. Aha, balıq. Balıqdır bu. Qarmağa oxşuyur. Aha, yuxarıdadır, görürəm tənə. Yox. A, belə əymək də olur bunu. Aa. Papa, hardan bilirsən ki, aşıqsan ki, məsəl? Ha, fikirləşsən... Vəsö, budur. Vəsö, tapdım. Əqrəb imiş, nə balıq. Yaxınlaşmışdım, yaxınlaşmışdım. Oxşuyurlar bir-birinə. Serget. Başım, Sergeti tapdıq. Tanrılardan biridir. Misir tanrılarının. Deyəsən. Bəlkə də basıram. Hər ehtimalı qarşı məlumatı yoxlayın. Nəysə, get. Sən mən burada ağlamağına baxmaq istəmirəm. Tapdıq. Xal sayıldı. Ayda, bilmədim, bilmədim, bilmədim. Bilirəm də əqrəb şəklidir. Yox. Sən öl, bilirəm, əqrəbdir, ay sağ ol.
Çox şükür. Səhər açıldı. Yox. Hə? Ya yox. Nəysə, hanı şey at. Getdik. Getdik. Yaxşı ki bura gəldim ha. Bir də inanmıram bura qayıdam nə baxsa. Burada əslində 2 dənə işarə var. Şeytan deyir ged o tərəfə. Amma eyni anda deyir getmə. Gəl bilsəz nə qaraq. Gəlin bura nöqtə qoyduğum yerə gedək. Orada heyvanlar var. Bəlkə bəxtimizə krokodildən zatdan düşdü. Bir dənə məni əsəb eləyən bu oyunda bir siz nədir? Gəmini sürətləndirmək olur, atı sürətləndirmək olmur. Özü avtomatik sürətə qalxır, yığır. İndi yəqin vərdiş məsələsidir də, öyrəşmək məsələsidir. Tak, quşları öldürməyə mənası yoxdur. Bir poxa dərman olmur. Bu nədir? Onda mırta öldürüm. Mırta vurdum prosto, ürəyim istədi o deyə. Aha, heyvanlar, heyvanlar. Dəyən, bizim quşumuz var da. Quşla niyə baxmayaq? Aha. Zor. Elə mənə lazım olan heyvanlardır. Gəl. Gəl görüm, gəl görüm. Qəşək, 2 dənə gülləm vardı. İkisini də işlətdim mənasız yerə. 2 dənə oldu təzdən yenə. So? Başa düşməm. Heyvanlar niyə 10 dəqiqə doğulmadı? Niyə çox almadılar? Bu iş. Nəysə uşaqlar, yox, heyvanların nəslini tükətməmişəm. Ah, öldü. Ayağı daşı ildi, ilişdi öldü. Gördünüz də onu siz. Burada bir dənə də vardı, o ara getdi. Hə, bir tane bax, suyun içində uğraş gizlənib. Elə bilir, yanan oxlarımdan qurtulacaq canı suyun içində. Day demir, suyun içində daha yaxşı yanır. Nəsə, qutardı. Qutardı, qutardı, qutardı. Bunu yığışdır. Gedirik. Bura. Hə? Ya, yox. Bu nədir burada? Nəsə, bu nəsə çıxış işarəsidir. Bizə nə tapşırıq veriblər, bu şey. Bunlar mənim yaman gözüm oturub 6 gün. Deyər 6 gün köblət. Qırxıncı səviyyə, 43-cü səviyyə. Nə deyir bu? Aaa, mən səviyyəmi qaldırmalıyam polibomu. Çünki fikir verin, burada əşya verir mənə, amma 43-cü səviyyələr istəyir. Belə çıxır ki, mən səviyyəmi qaldırmalıyam. Gəlin belə eləyin. Artıq siz növbəti videoda mənə deyərsiniz ki, mən bunun səviyyəsini qaldırım 45-ə ya yox. Çünki bunlar ikisi limitlidir, bu 6 gündən sonra işləməyəcək. 6 günə məncə çətin 40-cı səviyyə qədər qalxam. Çünki o qədəm aktiv oynamıram. Amma videonun altında rəylərdə yazsaz ki, hə, septem bas geçsin. Onda qaldıraram 45-ci səviyyə, artıq oyunu 45-ci səviyyə ilə keçməyə davam edirik. Mən səsinə burada sağollaşıram. Ola bilər digər bölümlərə nisbətən qısa olsun. Səbəbi məhz bu seçimi müəyyən eləməkdir. Sağ olun. Növbəti videolarda görüşənə dək like atmağı, rəy yazmağı unutmayın.